Mən Ucar rayon sakini Əhmədova Sevinc İsmail qızı. Mən Mirzə Ələkbər Sabir küçəsində yaşayıram. Mən bu məktubun əsasında danışmaq istəyirəm. Yəni bu məktubu belə tutmağımda məqsədim Acınacaqlı vəziyyətdə olan Sevinç İsmail qızı bu səbəbdən cənab Prezident İlham Əliyev və Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevadan kömək istəyir. Onun müraciəti yalnız şəxsi yardımı deyil, həm də Ucar rayonundakı digər vətəndaşların problemi üçün də bir çıxış yolu tapmağı hədəfləyir. Sevinç xanım rəhbər şəxslərin və vətəndaşlarına diqqət etmələrinin vacibliyini vurğulayır və onların kömək əlini uzatmasını arzulayır. Ucar rayon sakinlərinin yaşadığı çətinliklərin aradan qaldırılması yalnız dövlət orqanlarının səmərəli fəaliyyətindən deyil, həm də cəmiyyətin aktiv iştirakından asılıdır. Sevinç xanımın müraciəti bu yolda atılan bir addım kimi dəyərləndirilə bilər. Bir də ətraflı məlumatı vətəndaşın özündən dinləyək. Xadimə işi istəyirəm ki, məktəblərdə, bağçada, hansısa bir təşkilatda xadimə işi istəyirəm. Mənim ailə vəziyyətim çox çətindir. Çətin var, yəni çətindən də çətindir. Yaşayışım ondan da beş betər. Yəni bu məktub, mən belə tutmağımın məqsədim odur ki, hamı görsün ki, Mansur Məmmədov hansı saxta işlərə, yəni qol qoyur. Ucar rayon icra başçımız Mansur Məmmədov hara arxalanıb, hara kürəyini söyküyüb, bilmirəm. Burada nə qədər məktublar var. Bu məktubların hamısını sizə, ombudsmana, hər bir yerə, hər bir təşkilata, hər bir yerə müraciət etmişəm. Yenə də ona baxmayaraq, bu icra başçımız, bizim Ucar rayon icra başçımız Mansur Məmmədov hara arxalanıb, hara kürəyini söyküyüb, bilmirəm. Yəni vətəndaşlarla məşğul olmur. Cənab Prezident, sizə səslənirəm. Qurban olun, başa dönün, heç olmasa mənə köməkli edin. Mən bu evladlarımı bir tərəfə çıxardım. Kanal 8 xəbər Aygün Qərib qızı Ağcabədi.